Mən hiç normal baxıram. Baxır hansı mövzuda çəkilir. Əsasən də TikTokda məsələn açıq-açıq geyinən qızları. Gizli-gizli videoları paylaşırlar, qoyurlar, pis baxıram. Elə ki, bu arxın cazım düşsü. Yaxşıdır. Bir çıxıl yaxınlayıb, yaxşı, saxla. Çox gəldin, biraz arxaya git, biraz da saxla. Hamıya salamu aleyküm dostlar, sizin de Fuad Naxçıvanski kanalıma hoş gelmişsiniz. Bugünkü videomda dostlar şehirde soru sual keçirdirəm. Mövzumun adı videonda başlarından bilindiği kimi TikTok videolarına reaksiya. En çok da kızlara yaxınlaşmaya çalışacağım ki fikrini bilim. Yani məncə qəşəng fikirlər alacağım. Əsasən də kızlardan görüm hələ TikTok videolar çəkənlər necə baxırlar və özləri necə baxır, buna necə yanaşır. Bomba bir video olacaq. Aşağıdan Instagram çıxıcı takip atırsınız, videonu bəyənirsiniz, like edirsiniz. Kanalıma da abunə olmağı unutmayın, bomba videolarla qarşınızda olur. Salam aleyküm xan. Salam. Biraz yaxınlaş. Sorğu-sual keçirdim şəhərdə. Sorğumuzun mövzusu belədir. TikTok çəkənlər necə baxırsın? Mən hiç normal baxıram. Baxır hansı mövzuda çəkilir. Əgər hiç informasiya, hər hansı bir restoran mı deyim, məhsul mu deyim, haqqında məlumat verirsə normaldır. Və yaxud da ki, maraqlı videolar olur. Baxırsan, pozitiv alırsan da gülməli. Amma bəzən olur ki, çox belə mənasız konsept olurlar deyəndə ona yəni pis baxıram. Elə konseptlər var ki, özünü buraxmış, məsələn, qızlar deyim də, məsələn, üçün necə baxırsınız? Biraz belə ki, əxlaqdan kənar olur, ona görə xoşuma gəlmir onlar. Sonra nə bilim, söyüş kimi ifadələr istifadə olunur, xoşuma gəlmir onlar. Amma belə ya mədəniyyət kulturun olsa, hiç informasiya versə niyə də yox. Təşəkkür edirəm xanım fikrinizə. Buyurun, sağ olun. Salamu aleyküm. Aleyküm əssalam. Şəhərdə sorğu-sual keçirdirəm, mövzu belədir. TikTok çəkənlərə necə baxırsan? Hər şeyləsi var ki, yaxşı çəkir, eləsi var ki, pis çəkir. Pis çəkənə pis baxıram, yaxşı çəkənə yaxşı baxıram. Yəni hərəsi özünə görədir. Yəni bura çörək qazanmaq üçün çəkirlərsə, necə deyim? Öz məqsədlərindən yaxşı çəkməlidirlər. Yəni çörək qazanan insan, biri var ki, məsəl üçün bombullıq eləyən, bəyənmək üçün çəkər. Kiminsin adından, məsəl üçün elə şərəfsizlər var ki, şəhidlərin adından paylaşırlar. İstifadə eləyir. Ay yaşa. Paylaşırlar bəyənmə qazanmaq üçün. Səbəb də odur. Amma eləsi də var ki, çörək üçün özünü çəkib paylaşsın. Prim kasmaq üçün də yəni. Hə. Hə, biri var, yenə deyirəm. Təşəkkür etməksin, pul qazanmaq üçün. Bir də var ki, bambıllı kimi, kimin sadından bəyənmə qazanmaq üçün. Çörək qazanmaq üçün isə pis baxmıram. Yəni normal çəkən. Yəni normal çəkənə normal baxırsan. Hə, normal çəkənə normal baxıram. Pis çəkənə də pis. Yox, pis baxıram. Ha. Allah köməyiniz qoysun. Sağ olun. Salam aleyküm. Aleyküm aleyküm. Sorğu-sual keçirdirdim şəhərdə. Sorğumun mövzusu belədir. TikTok çəkənlərə necə baxırsan fikrin? Evet, TikTok çəkənlərə belə yəni hər hansı fikir var. Sadəcə mən videoya görə yəni baxıram. Nəyə videosu çıxıb amma yəni bəyənirəm həqiqətən. Yəni TikTok-a elə səs çıxır ki, Allah peşman olaram TikTok-a girməyimə. Belə çələ insan öz fikri var. Yəni, məncə yaxşıdır yəni çəkdiklər də cavandır. Təşəkkür edirəm qardaşım. Salam aleyküm. Salam. Biraz yaxınlaş. Mən sorğu-sual videosu çəkirdim. Sorğumun mövzusu belədir. TikTok çəkənlərə necə baxırsınız? Mən pis baxmıram. Təbii ki, insan istəyər YouTube-a, TikTok-a, like-a fərqi yoxdur. İstədiyi kimi video çəkə bilər, heç kimin qarışmağa yaxud sırf video çəkir deyə pis baxmağa haqqı yox. Yox, YouTube-u demirəm. TikTok çəkənlərə necə baxırsınız? TikTok çəkənlərə dediyim kimi istəyən istədiyi kimi video çəkə bilər. Heç kimin qarışmağa, təhqir eləməyə haqqı yoxdur. Amma yenə də uşaqların baxdığını nəzərə alaraq videolar çəkmək lazımdır və videoları çəkəndə nəzərə almaq lazımdır ki, buna kimsə baxacaq. Mən bunu özüm üçün çəkmirəm. Başa düşdüm, fikriniz budur. Bəs TikTokda məsələn özünü buraxmış qızlar haqqında nə deməlisiniz? Ha, açıq-saçıq geyinənlər. Bəli. Əslində normalda mən açıq geyinənlərə pis baxmıram, onların öz tərcihidir, amma bunu videoda eləyəndə bu necə deyim, elə bil ki, sən bunu eləyirsən ki, səndən təqibçi gəlsin, özündən istifadə eləmiş olursan, bədəlindən istifadə eləmiş olursan və bu da ki, çox alçaq bir şeydir ki, birisi bədəlindən istifadə eləyir. Çox sağ ol xan, təşəkkür edirəm. Deyməz, sağ ol. Salam xan. Salam. Sorğu-sual keçirdirdim şəhərdə, mövzumun adı belədir. TikTok çəkənlərə necə baxırsınız? TikTok çəkənlərə baxır mövzuya. Məsələn, elə qızlar var ki, özünü buraxır. O dediyinizə çox pis baxıram. Hər şeyi vurublar. Yəni, Azərbaycana məxsus olan bütün mənəvi dəyərləri vurublar yerə. O yöndən soruşursunuzsa çox pis baxıram. Amma TikTokda da bəzi səviyyəli səhifələr var. Onları çıxmaq şərti ilə dediyinizə çox pis. Təşəkkür edirəm, çox gözəl. Salam xan. Aleyküm salam. TikTok sorğu-sual keçirdim şəhərdə. Mövzumun adı belədir. TikTok videoları çəkənlərə necə baxırsınız? Əsasən də qızlar. Pis baxıram. Niyə? Səbəbini deyə bilərsiniz? Məsələn, öz fikrinizi bildirin. Gizli-gizli videoları paylaşırlar, qoyurlar, pis baxıram. Sonra?
xoşuma gəlmir. TikTok əsasən də TikTokda məsələn açıq-saçıq geyinən qızlara, yəni çəkib paylaşan videolarına necə baxırsınız? Yaxşı baxmıram da. TikTok çəkirsiniz? Xeyr. Təşəkkür edirəm. Çox sağ ol. Salam aleyküm. Salam. Şəhərdə sorğu-sual keçirdim. Sorğu-sualın mövzusu belədir. TikTok videolar çəkənlərə necə baxırsınız? Normal şəkildə baxıram, amma bəziləri var ki, biraz çərçivədən kənara çox çıxıblar. Yəni TikTokerlər var ki, bəziləri qardaşımız, canımız, yerimizdir. Bəzilərində görməyə gözümüz yoxdur. Allah canı sağ olsun. Əsasən də o özünü buraxmış qızlara nə demək istəyirsiniz? Özünü buraxmış qızlar zaten özlərini buraxıb. Qarmaq salıb tutub saxlayası deyilik ki, yəni yaxınları da deyilik ki, tutub nə isə dala qaytaraq və yaxud da onun geyimin, keçimin düzəldək. Ona da qıraqdakı qohum əqrəbası baxıb qiymət verməlidir ki, haradasa bunu irəli buraxmasınlar. Bu da qədər, qardaşım. Təşəkkür edirəm, qardaşım. Çox sağ ol, əziz. Təşəkkür edirəm, çox gözəl bildiniz. Sağ ol, var. Gördüyünüz kimi dostlar, bomba bir video oldu. Əsasən də qızların fikri mənə çox maraqlı oldu. Aşağıdan Instagram çıxıcı takip atırsınız, videonu bəyənirsiniz, like edirsiniz. Kanalıma da abunə olmağı unutmayın. Bomba videolarla qarşınızda olacaq.